Bunu eşit üzünü görme. Üzüme salıp geldim ki üzünü de görem. Çok eşitmişim hakkında. Menden ne igit? İndinin igitleri cavanlardı. Umaroğlu fürsət tapıb Məmmərzəyə baxdı ki, bəlkə o gözlə qaşınan qandıra kimdir bu belə? Məmmərzə başa düşdü bu saat. Bizim agronom atasıdır, gəlib gəp eləməyə. Hər şey aydın oldu, qudasıydı demək. Yaman pis oldu Umaroğlu, işə bax gör, sən sənin Allahın. Bircə yadigarı Səlvinin toyunda da qıraqda qalıb, balasının xeyir işini də görə bilmir ki addımlıqdan. Hə, laf yaxşı, bə xeyir ola bilə. Kişi bir xeyli sözünü yığa bilmədi. Sonra elə nə cür gəldi kəkələdi. Gəlmişəm, xeyir dua verəsən. Hər halda el bilir gəlinimizin atası Umaroğludur. Umaroğlu yaxşı başa düşdü bu gəlişin məqsədini. Qorxurmuşlar, toya gəlib çıxar birdən. Xeyir duasını buradaca alıb yolunu çəpərləmək istədilər. Odur ki, bozardı. Sizə qızı mən ha verməmişəm ki, xeyir duanı da istəyirsiniz. Kimə elçi düşmüsünüz, o da versin. Daha heç nə deməyib baş otağa keçdi. Yusif kişinin pərtliyini görüb yazıq Məmmərzə əlayığa düşdü. Fikir vermə dərdin alım. Ağırdı daha onun üçün də. Gedin, şadyanalıqla toyunuzu eləyin. Allah xeyirlərini versin. Oğullu qızda olsunlar. Kişi dil ağız eləyib getdi. Toy evində iynə üstə oturmuşdu axsaqqalların çoxu. Dəmirçi Abdullahın qulağı səsdə, ürəyi səksəkədə idi. Bir dəqiqə bir il kimi gəlirdi ona. Sayalının rəngi rufu özündə deyildi. Dəqiqədə bir gözünün qorasını sıxırdı. Müsəllim kişi özünü vermişdi Hasanın böyrünə. Hər ikisi üzü ala qapıya tərəf oturmuşdu ki, içəri girəni birinci görsünlər. Evində Əbdürrəhmanın yastığı biraz da ağırlaşmışdı. Qızların dövrəsində olan Səlvinaz bacılığından hərdən soruşurdu. Dədəm, ciyim, gözümə bir cür görünür. Elə bil, damazlıq inəkləri ölüb. Hər şeyi bilən bacılığı qıza azdırırdı. Sənin kimi dünya gözəlini köçürürlər, zarafatdır bəyəm. Toyun şirin yeri idi. Gəlin təpədən hava çalırdılar. Sərvinazı oynamağa çağırırdılar. Birdən ala səytemi ala qapının ağzında göründü. Umaroğlu gəlir, Umaroğlu. Toy əhlinin üstə su ələndi elə bil. Səlvinaz mat qaldı. Nə oldu adamlara görəsən? İstər istəməz hamı kimi o da ala qapıya baxdı. Birazdan ağ saçları pırtlaşıq, uca boy, nəhəng bir adam göründü. Hiss olunurdu ki, xeyli içib. Addımlarını sərrast atmırdı ancaq. Onun görünməyi ilə zurnanın, balabanın səsinin batmağı bir oldu. Yavaş-yavaş irəli gəldi. Səlvinaz anasının bu adı eşidən kimi töylə tərəfə qaçdığını nəsə anladı. Atası meyid oxşuyurdu. Umaroğlu gəlib Müsəllimlə Hasanın qabağında durdu. Cəmaat hamı başını yerə tikmişdi. İki onlar qarışıq. Qocaları xeyli süzdü. Başlarını qaldırmadıqlarını görüb Abdullanın gənclərinə gəldi. Abdullanın da başı əyilib qalxmadı ki, qalxmadı. Bir xeyli də onun qabağında durandan sonra qızların əhatəsindəki Səlvinaza doğru irəllədi. Bayaqdan hamını susturan bu adamın ona tərəf gəlməyi Səlvinazı qorxutdu. Yaxşı ki, bacılığının səsi köməyinə çatdı. Qorxu beləmə, yaxşı adamdır bu, həm də qohumundur. Umaroğlu qızın düz gənclərində durub gözlərinə baxdı. İndi onun yadındakı bu qabağında duran İri qamətli, xanım xatın, ərrik qız deyildi ki, şeytanlığa yeni başlayan, dəqiqədə bir baba mənim, baba mənim deyən körpə idi. Gözlər həmin gözlər idi. Gözlər dəyişmir ha, böyümür ha, həmən qalır. Adamlar böyüyür, qocalır. Qızı qucaqlayıb bərk-bərk bağırına bastı Umaroğlu. Səlvinaz hiss elədi ki, üz gözü suya batdı, isindi. Cəmaat görməsin deyə gözlərini onun üzüylə, saçı ilə duruladı. Umaroğlu,
Sonra cibinden iri brilyant kaşlı bir yüzük çıkarıp onun parmağına taktı. Bu Məmmərza kişidə kalmış saklancın en kıymetlisiydi. Bu benim Səlvi balama hediyem. Bu sözleri xırıldaya xırıldaya dedi. Kız parmağındaki bahalı üzüğe, kabağındaki yavaş yavaş kanı kaynadığı kişiye bakıp hiç ne başa düşmürdü. Omar oğlu üzünü zurnaçılara tuttu. Bir sümüye düşen hava çalın, Səlvi balamı oynatacağım. Zurnanın sesi eşidildi. Omar oğlu Səlvinazla süzmeye başladı. Yavaş yavaş başlar kalkırdı. Səlvinazı yerine ötürende dedi Omar oğlu. Bundan sonra bir derdim olmayacak derdin alım. Çıktı gitti Omar oğlu. Evvel toydan sonra da kentten. Onu yola salıp Məmmərza kişi toya geldi. Gördü vur çatlasın diyene. Hiç elə bil Omar oğlu gelip gitmeyip. Yenicə əyləşib loxmaya el atırdı ki zurnaçılara dediler. Çalmayın görək. Kızın anası özündən gedib halı pisti. Vaqif Nəsibin Omar oğlunun qayıtması hekayəsini dinlədiniz. Oxudu Respublikanın xalq artisti Roza Tağıyeva.